Salam. Bərdə Regional Mədəniyyət İdarəsi Mingəçevir şəhər Fəxrəddin Qasımov adına Uşaq və Sənət Məktəbinin fortepiano müəllimi Məmmədova Günay Etibar qızı. Bugünkü onlayn dərsim 2-ci sinif şagirdim Həsənova Pərvinlə davam eləyir. Pərvin, salam. Salam, Nərmə. Pərvin, bugün hansıda əsərimizi ifa eləyəsən? Xalq mahnısı kəndli əsərimi ifa edəcəm. Bəstəkarı Rebikov. Əsərin ölçüsü 4/3, yəni 3 və ya sayılır. Əsərindəki işarə, fa diyez işarəsi var. Əsərin tonallığı sol majör yazılıb. Başda ifa eləməyə. Çaşdın Pərvin, notları da unuttun, sayı da itirdin. Gələn dərsə biraz daha yaxşı hazırlaş, əsərimizin davamını ifa eləyək. Olar elə? Bəli, müəllim. Yaxşı, oldu, sağ ol. Bugünlük sağ ol. Sağ olun, müəllim.